İsmail dayı. Ha. Bu sənət necə sənətdir? Sevirsən bu sənət mi? Hansı sənəti qurban olaram? Bu qarışdırmaq falsı sənətini. Abi başımı döndürüb sənə qurban. Mən uşaqlıqda ən böyük arzum oldu. Ən böyük arzum. Deyirdim ki, aha, ben yekələndə böyüyəndə paç qarışdırmayacağam. Ata ana bana dəftər qələm alıb gətirdi. Deyirdi oxu. Sən nə edirdin? Bizə nə edirdin? Nə edirdin? Dəftər qələm aparırdım kül başına İsmail. Aparıb qızdıraq verirdim ya. Ay vay vay. Onu da hindidən. Yox, bunu... yani ki neynisin? Yani arzuma çatdın mı? Ha, arzuma çatmaq üçün mən gör nə qədər yollar keçmişəm, nə qədər ahpaqqalar sındırmışam, yedirələr qırmışam. Can qoymuşsan. Can qoymuşam. Allah köməyin olsun. Arzuma nail olmuşam. Təbrik edirəm sənə, təbrik edirəm sənə. Öz sənətimdən fəxr edirəm. Təbrik edirəm sənə. Fəxr edirəm ki, belə bir sənət siyasiyəm. Allah çörəyi versin. Ay gülməli gəlməsin, mən zarafat eləmirəm. Yox, məni düzsün. Uşaqlıq arzum olsun, uşaqlıq arzum. Həmin arzum, hələn bir arzusu olur. Bir deyil, ali məktəb oxuyacağım, bir deyil, həkim olacağım, bir deyil, müəllim olacağım. Mən ne demişim ki, qardaşım, mən pal çıxarışlarım. Məni bir şey qalsın da. Pal çıxarışlarım oldu, arzuma çatdım. Və bundan yaxşı arzum. Təbrik eləyirəm sən, təbrik eləyirəm. Arzu eləm bütün, ham arzusuna çatsın, qurban sənə. Amin, amin. Arzuya çatmaq üçün yollar keçmiş, həmin yollar. Sağ ol, yorulmayasın. Eyvah, eyvah.